Mart ayında Azərbaycanda növbəti əfv sərəncamının imzalanacağı gözlənilir. Bu barədə Kanal 13-ə etibarlı mənbədən informasiya daxil olub. Məlumatda bildirilir ki, bu dəfəki əfv sərəncamında siyasi məhbuslar da yer alacaq. Siyahını tərtib edən işçi qrupu 27 siyasi məhbusun adını prezidentə təqdim edib. Əfvə düşmə ehtimalı olan bir qrup ictimai siyasi xadimin adları Kanal 13-ə məlum olub. Bunlar İlqar Əliyev, Seymur Həzi, Faiq Əmirov, İlkin Rüstamzadə, Əli İnsanov, Fuad Qəhrəmanlı, Asif Yusifli, Elvin Abdullayev, Əbdül Əbilov, Rəşad Ramazanovdur. Kanal 13 məsələ ilə bağlı işçi qrupun üzvü Navella Cəfəroğlu ilə əlaqə saxladı. Navella xanım adları çəkilən siyasi məhbusları hamısının prezidentə göndərilən siyahıda əks olunduğunu bildirdi. Bir də deyilir ki, orada Seymur Həzi, İlkin Rüstəmzadə, Əli İnsanov, İlqar Məmmədov, bunların da adı var. Yəni bu nə dərəcə doğru məlumatdır? Hamısı vardır onlar. Hə, mən sadaladığım Əbdül Həsənov, sonra İlqar Məmmədov da var, yəni Navella xanım. Fuad Qəhrəmanlı salınıb bəs, Fuad Qəhrəmanlı. Fuad Qəhrəmanlı, Faiq Əmirli, hamısı vardır, hamısı.